Elə bir ağır zaman gəlib indi. Kiməsə atmasan yaşamaq olmur. Dostu yoldaşı qoyaq bir kənara. Vicdanı satmasan yaşamaq olmur. İnsanlıq ölür insan öhdəsində. Pişik xof gəlir aslan süfrəsində. Ay Rəşid müəllim, gizlənib tilkü, çaqqal kölgəsində fikirib yatmasan yaşamaq olmur. Nisbi çox çalışdın, təmiz olmadın. Aş susuz, hey halal gəzdin, doymadın. Aya yaşın da öhdü, hələm qanmadın, halal haram qatmasan yaşamaq olmur.